Bir gün Leyli də qocalır, Məcnun da. Yığışıb gəlirlər Məcnunun yanına, deyirlər ki, Leyli can üstədir, son nəfəsdədir, səndən həlallıq istəyir. Məcnun deyir ki, yox, mən həlallıq vermirəm. Hamı təəccüblənir ki, bu ona xatir Məcnun olub və həlallıq vermir. Hamı kör peşman qeydir. Bir nəfər qalır Məcnunun yanında və ondan soruşur: Məcnun, niyə Leylini həlal eləmədin? Deyir, eşitmişəm ki, hər kəsi həlal eləməsə, qiyamətdə bir-biri ilə üzləşdirəcəklər. Qoy bu bir fürsət olsun, onda da Leylini bilsəy görüm. Deyir, məhəbbət ki edər təsir, yolun hər kəs azar dostlar. Sevən kəslər yaşarkən də